İmam Zaman deyir, zuhur eləyəndə onun yerlərdə təyin elədiyi adamlar olacaq. Hədisdə var, onlar yol gedəndə cəmat əyilib onların ayağının torpağından öpəcək. Niyə görə? Çünki eşq əhli olacaqlar. İslamda vəzifə budur. İslamda birinə vəzifə veriləndə, yəni fürsətdir ki, cəmaata xidmət eləyim. İslamın vəzifəyə yanaşması budur. Fürsət verildi mənə, xalqa xidmət eləyim. Görün, onlar necə xidmət eləyəcəklər ki, cəmaat məhəbbətlərindən onların ayağına düşəcək. Əleyhissalam yamırı çarıqlarını. İbn Abbasa deyir, buna nə verərsən? Deyir, bu çarığı heç nə, yamanmayan yeri qalmayıb. Bütün yamaq içindədir. Deyir, and olsun Allaha, sizə xəlifə olmaq bu çarıqlardan daha dəyərsizdir. İnsanlara xidmət eləmək olmasaydı, haqqı bərqərar eləyib nahaqdan çəkindirmək olmasaydı, xidmət dəyər verib ki, mən bu işi qəbul eləmişəm. Xidmət dəyər verib. İndi bu yandan xidmət eləyənlər bu qədər dəyərlidirsə, gör xəyanət eləyənlər nə qədər alçaqdır. Eşq əhli heç vaxt xəyanət eləməz insanlara. Bu baş kəsənlər, bu qan tökənlər. Allahın sevgisinə bax, Fironu göndərir, yekunlaşıram yavaş-yavaş. Fironu göndərir, görüm hələ yekunlaşıram, düz dedim, hələ yekunlaşıram yavaş-yavaş. Göndərir Fironun yanına Həzrəti Musa ilə Harunu. Firon deyir ki, mən Allaham. Firon belə adamdır. Ənə rabbukumul əla, mən Allaham. Göndərir ikisini, deyir ki, qula ləhu qavlən ləyinən. Fironla mehriban danışın, ha. O təkəbbürlüdür. Mehriban danışın ki, bəlkə hidayət olunsun. İlahi, bu Firondur, özünə Allah deyir. Nə olsun, mənim bəndəmdir. Demir Musa, get vur ağzının üstündən, rədd elə getsin onu. Deyir, qulu ləhu qavlən ləyinən. Onu şirin dillə Allaha tərəf çağır, Allaha tərəf dəvət elə. Dini gəlin məhəbbətlə təfsir eləyək. Vallahi deyirəm, başqa təfsiri də yoxdur. Qiyamət günü ən böyük cəza bilirsiniz nədir? Allah nəzər eləməyəcək insanlara. Kimə ki nəzər eləmədi, biz ümumiyyətlə qiyamətdə bu məhəbbət zuhur eləyəndə biləcək ki, nə qədər bizi sevir Allah. Cəhənnəm niyə pisdir? Cəhənnəm ona görə pisdir ki, sevgi yoxdur orada. Başa düşürsünüz, sevgi yoxdur. Allahın sevgisindən özlərini məhrum eləyiblər. Günah divarı ilə qalın divarı yaradıblar ki, məhəbbət yol tapa bilmir ora. Allah yandırmır onları, onlar bununla yanırlar. Bu bir qəzəb odudur, qəzəb hardan yaranır? Sən rəhmətin qabağını almışsan, olub qəzəb, vəssalam. Allahda iki sifət yoxdur, həm rəhmət, həm qəzəb. Allahın qəzəbi nə deyirlər? Oradakı rəhmətin qabağını aldın, o düşdüyün yer var, ki, rəhmət ora yol tapmır. Onun adına qəzəb deyirlər. Nalə elirlər cəhənnəm, niyə? Hiss elirlər ki, məhəbbət yoxdur burada. Məhəbbət olmayan yerə cəhənnəm deyilir. Dünyanı ona görə cəhənnəmə çeviriblər ki, eşq istilər aradan aparsınlar. Ona görə dünya cəhənnəmə çevrilir. Allah deyir, fəbisə məsvəl mütəkəbbirin. Nə pis yerdir təkəbbürlərin yeri. Niyə pis yerdir? Məhəbbətdən əsər əlamət yoxdur. Məhəbbətsiz yaşamaq olar. Cənnətin gözəlliyi nədədir bəs? Cənnətin gözəlliyi budur ki, o gün dedim, Allah eşqini güc verib, belə, Allah güc verməz, mən sadə dildə deyirəm. Bütün eşqi ilə güc verib, eşqinin məhsulu olaraq cənnət yaradıb. Cənnət nədir? Allahın bizə şiddətli eşqi nəticəsində yaranmış bir əsərdir. Ona görə insanlar ora daxil olanda heyranlıqla, çünki Allahın eşqi yaradıb cənnəti. Allahın eşqi yaradıb. Allah öz eşqinin ölçüsündə sevdiyinə cənnət yaransa, ona görə deyir ki, insanlar bihuş olur orada. Qapısına gəlirlər, salamun aleykum. Belə qarşılayırlar onlar. Salamun aleykum bima səbərtum. Salam olsun sizə ki, dünyada səbr elədiniz. Nəyə səbr elədiniz? Allahdan ayrılığa, Allahdan ayrı düşməyə. Bir dənə bu ayəni də oxuyum. Yavaş-yavaş yekunlaşım. Vəsiqəl-ləzînət təqəv rəbbəhum iləl cənnəti zumərə. Buyurur ki, təqvalları dəstə-dəstə çəkib cənnətə tərəf apararlar. Mən deyim, siz də canlandırın gözünüzün qabağında. İmam Hüseyn məclisi ilə belə sözlər üçün fürsətdir. Hətta cauha və futihət əbvabuha. Çatdılar cənnətin qapısına, qapılar açılır üzlərinə.
Və qala ləhum xəzənətuha. Cənnət xidmətçiləri çıxır, bunlar möhtərəm qonaqlardır, bunları qarşılamağa. Birinci söz, salamun aleykum tibtum, salam olsun sizə, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Fədxuluha xalidin, daxil olun həmişə qalmaq üçün. Day, son yoxdur sənin üçün. Sizə bir dənə şad xəbər verim, şad xəbər verim, şad xəbərlə də sözü bitirim yavaş-yavaş. Sizə bir şad xəbər verirəm ki, siz varsınız, yaranmısınız və heç vaxt yox olmayacaqsınız. Bəs salam. Qalan şey harşiyədir. Qalan şey boş şeydir. Bu xəbəri eşit ki, səni sevib, sevgisi ilə yaradıb və da yox eləməyəcək. Həmişə var olacaqsan. Bir də əksini düşün ki, vay, birdən mən var olmasaydım nə olardı? Ondan sonra da sənə fərqi yoxdur, pulun var, yoxdur. Çalışırsan nə olar üçün, amma sənə üçün onlar haşiyədir. Sənin vücudu elə bir sevinc bürüyüb, o nəyin sevincidir? Səni sevən Allahın məhəbbətini öz üzərində hiss edirsən. Ona görə deyir, cənnətə daxil olanda deyəcəklər ki, Əlhamdülilləhilləzi əzhəbə annəl xəzən. Həmd olsun o Allah ki, hüznü ürəyimizdən çıxartdı, kədəri qəlbimizdən çıxartdı, qəm ürəyimizdən çıxartdı. Biz deyirik, uğur əldə eləyək. Mən sizə deyirəm ki, biz artıq uğurluyuq, ki varıq. Biz uğurumuzu artıraq. Uğur əldə eləməyə ehtiyac yoxdur. Biz şansımız gətirib artıq, qalibi dünyaya gəlmişik. Qalibi dünyaya gəlmişik. Bir nəfər deyir, Quran oxuyurdum Kəbənin qırağında. Özü danışır. Deyir ki, oxudum, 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 birdən deyir, dedim ki, bu həcmdə kitab mənim üçün göndərilib, bu həcmdə kitab. Oxuyuram, görürəm ki, bu mənə nə qədər önəm verir ki, Peyğəmbər ona bunu da deyir, Peyğəmbərə deyir, bunu da deyir, belə eləsin, elə eləsin. Mən hərdən, mən nasiz bəndə, Allahın günahkar bəndəsi, adama xəcalət verirlər. Birinə bir dənə mesaj yazıram, salam, necəsən? Deyir ki, məni nə qədər sevindirdiniz ki, məni yad elədiniz. Ürəyimdə deyirəm ki, gör mənə, mənim mesajıma sevinir ki, Allah sənə gör nə qədər önəm verib, Allah sənə kitab göndərib. Deyir, birdən pərdə çəkildi elə bil gözümdən. Hiss elədim ki, hər ayəsi eşqdir, məhəbbətdir. Mənə önəm verib ki, bu qədər mənlə danışırdı. Dedim, ilahi, bəsdir, bu halı al məndən. Ürəyim deyir, ağzımdan çıxırdı. O məhəbbəti hiss eləməndi. Sonra qayıtdım adi halıma, adi vəziyyətimə.